Və istisna deyil ki, bax, bu başlanan avantura son nəticədə hardasa bir nüvə zərbələri mübadiləsinlə də davam eləsin və ya bitsin. Qazaxıstanda baş verən hadisələr böyük bir geosiyasi əməliyyatdır və Əfqanıstana qədər gedib çıxacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəston Oruclu deyib. Ekspert baş verən hadisələrin əvvəlcədən hazırlanmış plan olduğunu, sadəcə olaraq qazın qiymətinin qalxmasını qığılcım kimi istifadə etdiklərini bildirib. Qazaxıstan ona görə daha çox zərbə aldı ki, o, digər Mərkəzi Asiya ölkələrini Rusiyadan ayırır deyə Ərəston Oruclu əlavə edib. Qazaxıstan hadisələrini hardasa bir təxminən bir ay, iki ay əvvəldən proqnozlaşdırmışdım. Və o zaman heç kim buna inanmırdı, heç kim düşünmürdü. Və bu hadisələr başlayanda da Azərbaycanda bir belə bir eyfariya oldu. Demokratik adlanan düşərgədə, ay nə bilim inqilab, ay nə bilim demokratiya, nə və belə söhbətlər. Mən ilk gündən dedim ki, bu geosiyasi əməliyyatdır. Bu geosiyasi əməliyyatdır. Və bu hazırlanmışdı, sadəcə olaraq həmin qığılcım kimi bütün bu atəşə, bütün bu aluva, bütün bu yanğına həmin o qaz qiymətləri qiymətlərinin qaldırılması oldu ki, bunu da məqsədli şəkildə elədilər. Məqsədli şəkildə bu plan idi və sonradan 3 gün ərzində, 2-3 gün ərzində Qazaxıstanın de-facto işğalı göstərdi ki, bu əməliyyat əvvəlcədən detallı şəkildə bütün aspektləri nəzərə alınmaqla, hazırlanmaqla həyata keçirilmiş bir xüsusi xidmət əməliyyatıdır, təşkilat əməliyyatıdır. O başqa söhbətdir ki, niyə Qazaxıstan rəhbərliyi, yəni ilk növbədə Tokayevin şəxsində bu əməliyyatda iştirak elədi. Bunun üçün də onun tərcüməyə halına baxmaq kifayət edir, onun keçdiyi yola baxmaq kifayət edir. Və bundan sonra mən bildirdim ki, bu geosiyasi əməliyyat olduğu üçün bu məsələ Qazaxıstan çərçivəsində bitməyəcəkdir. Qazaxıstan ona görə, daha çox ona görə zərbə altına düşdü ki, Qazaxıstan digər Mərkəzi Asiya ölkələrini Rusiyadan ayırır. Bilirsiniz, belə bir böyük bir zolaqdır. Bir ucu gedir Çinə, digəri Xəzərə və qalan bütün 4 Mərkəzi Asiya ölkəsi onlardan hər birində Rusiyanın az çox mövqeyi var. Bilirsiniz ki, Özbəkistan və Türkmənistan kollektiv təhlükəsinin müqaviləsi təşkilatının üzvü deyil və bugün Putinin artıq əl altısına çevrilmiş Lukaşenkanın Özbəkistan ünvanına səsləndirdiyi hədə həmin o proqnozu qarşılayır, göstərir ki, bəli, doğrudan da hədəfdə Özbəkistandır. Əslində bölgənin ən mühüm dövləti Özbəkistandır, Qazaxıstan deyil, açığın desək, geosiyasi baxımdan. Qazaxıstan dediyim kimi sadəcə olaraq öz coğrafi mövqeyinə görə, tək ona görə yox əlbəttə, mən bu məsələni bu qədər kiçiltmək istəmirəm, amma həm də ona görə hədəfə gəldi, hədəfə gəldi, birinci hədəfə gəldi, belə deyək. Amma prosesin genişlənəcəyini, onun digər ölkələrə yayılacağını mən demişəm, bir gün də deyirəm, bugün artıq onlar özləri deyirlər, həmin o cinayətkarlar. Bu, böyük bir geosiyasi əməliyyatdır və bu gedib Əfqanistana qədər çıxacaq. Sonu nə ilə bitəcək? Bilmirəm açığı, çox çətin sualdır. Özüm üçün bu sualı çox verirəm son günlər. Amma bilmirəm haracan gedib çıxacaqdır. Və istisna deyil ki, bax, bu başlanan avantura son nəticədə hardasa bir nüvə zərbələri mübadiləsinlə də davam eləsin və ya bitsin. Mən bunu da istisna eləmirəm. Ona görə ki, bu əməliyyat Çinin maraqlarına ciddi bir mənalı şəkildə söhbət Çinin qərbə, Avropaya yolunu nəzarəti götürməkdən gedir. Yəni, tutalım ki, o yollar, o kommunikasiyalar Qazaxıstanın ərazisindən keçirsə və yaxud Qazaxıstan, Türkmənistan, Azərbaycan ərazisindən keçirsə, aşağıdan nisbətən Əfqanistan və Pakistan ərazisindən keçirsə, Rusiya qarşısına belə görünür, mənə görünəndir bu, mən səhv eləyə bilərəm. Çox ambisioz bir hədəf qoyubdur. Hər tərəfdən, ən azı belə deyək də, şimaldan özü kəsir Çini, şərqdən və
şərqdən onu qərbdən izləyirəm, şimal qərbdən və qərbdən onu artıq belə hərbi ekspansiya yolu ilə kəsərək Çini fakt qarşısında qoymaq ki, Çin bütün o kommunikasiyaları Rusiyanın ərazisindən keçirməlidir və şübhəsiz ki, Çinin öz pulundan. Mən belə görürəm prosesi. Rusiya Əfqanistana can gedib çıxa biləcəkmi? Rusiya Əfqanistanla bu məsələdə ya anlaşamı biləcəkdir, bilmirəm. Anlaşma gözləmirəm, çünki Əfqanistana təsir olan başqa dövlətlərdir. Rusiyadan daha çox təsir olan digər dövlətlər var ki, onlar Rusiya ilə rəqib düşərgədədir. Amma bu gün nəhayət həmin o Lukaşenkanın məlum bəyanatından növbəti hədəf göstərildi, açıq göstərildi. Yəni, dönənəcə mən bunu göstərirdim. İndi Lukaşenka Putinin dili olan, nə bilim, qulağı olan, gözü olan, ayrı nəyi olan Lukaşenka bunu açıq şəkildə səsləndirdi Özbəkistanı hədələməklə. Və əslində, Özbəkistan rəhbərliyi də bunu yaxşı anlayırdı. Çünki məhz Qazaxıstan əməliyyatı, Qazaxıstanın işğalı başa çatandan sonra Özbəkistanda müəyyən addımlar atıldı ki, bu addımlar bir mənalı şəkildə Qazaxıstan ssenarisindən qorunmağa yönəlmiş addımlar idi. Bax, bu indi necə davam edəcək, hansı istiqamətə və hansı müddətlərdə? Müddət məhduddur, olduqca məhduddur. Yəni, mən elə Qazaxıstan məsələsində də demişdim ki, Rusiyanın zamanı məhduddur və Rusiya mümkün qədər tez həyata keçirməlidir bu planları. Belə görünür ki, davamı gələcəkdir. Hara qədər deyə bilmərəm.